Anam sütü çatmırdı, ona göre 6 ayından 8 ayından sonra yavaş yavaş ayrı yemek katmaya başladı. Bu həkim məsləhəti ilə olub, yoxsa necə? Əlbəttə, əlbəttə. Süd az oldu, ona görə məcbur simit verəsi olduq. Bansiyada yatanda, orada həkim məsləhəti belə oldu ki, süni qıdalanmayla uşağı maylandıraq. Doğum evlərində demək olar ki, yeni doğulan bütün körpələrə süni qidalar verilir. Əsas səbəb kimi ana südünün azlığı yaxud olmaması göstərilir. Bir çox hallarda isə həkim problemin aradan qalxması üçün lazımi məsləhətlərini verməyə əvəzində yeni doğulan körpələrə süni qidalar verməyə üstünlük verirlər. Hələ südü gəlməyən yaxud hər hansı bir əks göstərişi olan anaların uşağına başqa bir ananın südü verilməlidir ki, verilən süd insan südü olsun. Bunun üçün doğum evlərində donor banklar yaradılmalıdır, donor südü banklar yaradılmalıdır. Xaricdə Avropada ümumiyyətlə 1 yaşına qədər qidalandırmaq üçün donor bankları var, donor süd bankları var. Analar südü bol olanlar gedir verir ora ki, başqası da 1 yaşına qədər uşağını əmizdirə bilsin. Amma bizdə heç olmasa doğum evində olsun ki, bu doğum evindəki o süni qida bazarı yığışdırılsın. Yəni süni qidanın uşaqlara sırışdırılması məsələsi yığışdırılsın. Bir çox həkimlərin anaları bu məhsullara yönləndirməsi bir yana, mövcud uşaq qidalarının keyfiyyəti də başqa bir məsələdir. Hazırda müxtəlif market və apteklərdə onlarla adda süni qidalara rast gəlmək mümkündür. Onların uyğunluq sertifikatının olub-olmamasını isə bəzən heç satıcılar da bilmir. Bəzən də onları həkimlər yazır, biz də reseptə uyğun veririk. Sertifikatı var bu məhsulların? Orasını bilmirəm. Biz bilmirik, ancaq yəqin ki, depoda bilərlər, rəhbəri bilər. O da firmanın rəhbəri bilər yəqin ki, bizə elə məlumat gəlmir. Dövlətin özünün idxal etdiyi bir yemək olsun, uşaq yeməyi olsun, hansı ki bunun üzərindən ticarət qurulmasın. Yəni bunda heç kəsin maddi marağı olmasın ki, bu satılacaq, mən varlanacam. Yəni bu maraq olmasa, nə həkim marağı olmaz o süni qidanı uşaqlara verməkdə, daha çox verməkdə yəni. Nə də satılmasında apteklərin marağı olmaz. Əcəxanaların, yaxud da bunu gətirən insanların. Yeri gəlmişkən, süni qida məhsullarının istehsalı və satışı ilə bağlı qaydalar sərtləşdirilib. Nazirlər Kabinetinin qərarına əsasən, körpələrin və erkən yaşlı uşaqların qidalanması haqqında qanuna dəyişikliklər edilib. Bununla da süni qidanın istehsalı, idxalı və satışı ilə məşğul olan şirkətlərin fəaliyyəti beynəlxalq standartlara uyğun, normativ texniki və hüquqi aspektlərə uyğunlaşdırılıb.